Şünett edirəm Fazıl məhəmməd çox doğru anda atdınız. Bir kiçik bir, bir, bir əlavə etmək istərim. Buyurun, o bilici olmayanlar, insanlar, o sualı soran insanlar üçün deyim ki, yəqin ki o coğrafiyanı bilənlər bilirlər. Göyçə gölü Göyçə gölü bu gün Sevan adlanır o göl. Göyçə gölü yuxarı hissəsi, aşağı hissəsi İran sərhədinə dayanan mehri əraziləri nəzərdə tutulur. İndi ki Ermənistan deyilən ərazilərdə dediyim kimi Göyçay, Qaraqoyunlu mahalı, həmin ərazilərdədir. Dəraləyaz mahalı həmin ərazilərdədir. Qəlbəsar mahalı, Zəngizbasar mahalı, o cümlədən Qafan, Goroz, Sisian vəri rayonları daxil olan Zəngəzur Şərqi, Zəngəzur mahalı həmin ərazilərə daxildir. Şükür edirəm çox doğru bir sual sormuş. Amma təbii ki bu o, Sərhədə bir məsələ var. O, o yev məsələsi ruslardan qalma bir şey, Sovet dövlətindən qalma bir şey. Bu gün ism verilir. Yəni Azərbaycanda istənilən şəxs ə e, familiyasını, soyadını e, türk soyadını əvəz edə bilər. Burada bir problem yox. Kim istəyirsə bunu dəyişə bilər. Buna e, bizdə Azərbaycanda, yəni buna bir qadağa yoxdur. Digər bir məsələ o türk e, qeyd olunması məsələsi. Mən buna dəstək verirəm. Amma Azərbaycanlı adlanmaq e, hardan qaynaqlanır? Ordan qaynaqlanır ki, Azərbaycanda təkcə türklər yaşamır. Azərbaycanda çoxsaylı digər xalqlar da yaşayır. Təbii ki, burada bir ayrımçılıq nədən e, nədədir? Türkçü e, digər xalqlar, məsələn, ləzgilər e, şəxsiyyətdə yazılır ki, ləzgidir. Talışlar yazırlar ki, talışdır. E, digər millətlər də onun kimi yazırlar ki, latdır vəsairə e, Öz milləti göstərilir orada. Evet. Amma bizim Azərbaycanlı olaraq türkliyimiz göstərilmir. Doğru, mən bunu sayıram. Təbii ki, orada biz də Azərbaycanlıyıq, amma türkük. Türk olaraq da yazılmalıdır hər kəs. Hər kəs öz millətini bilməlidir. Mən bu qənaətdirəm. Və mən ə, sizin ə, dinləyicilərin, dinləyicilərin bir, bir məsələni də istəyirəm fürsətdən istifadə edərək. Siz azənizdən bir məsələni də çatdırın. Çünki hər bir dövlətin ə, yəni ə, bu sərda ola bilər ki olsun, mən bəlkə də öyrəndim sizi. Paytaxtı olur. Başqaçız Əncazdurispul vilayətinin paytaxtı olaraq biz də ə, təbii ki paytaxtımız nəzərdə tutulubdur. İndiki Ermənistandakı Qafan şəhərini. Biz bu barədə də ə, Ermənistan hökumətinə müraciətimiz ə, göndəriləcəkdir ki paytaxt olaraq Qafan şəhəri Gürcüstan Respublikasının əzəçəstə gedirsə. Ona görə ki, vaxtilə biz İravon şəhərini Azərbaycan Respublikası ermənləri əzəçəstə getmişdir. Buna görə də qarşılıq olaraq Qafan şəhərində Azərbaycanlılara bizə əzəçəstə gədilməlidir. Müvəqqəti paytaxtı olaraq isə biz Köhnə Başkent var. Azərbaycanın Cədebər rayonu ərazisindədir. Bu ərazi deyuri Ermənistanarasıdır. De-fakto bizdədir. Ermənistanarası olduğuna görə də biz orada bizə bir paytaxtın qurulması təklifinə çıxış etmişik. Düşünürəm ki, bizim bu təklifə dəstək olmalıdı hər kəs. Bizim paytaxtımız orada qurulmalıdır. Ermənistanla sərhət bir bölgədir. Orda bizim, eee, cümhuriyyətin paytaxtı, müvəqqəti paytaxtı olmalıdır Yeni Başkənd. orada qurulmalıdır, bakanlıklar orada yerleşmelidir ve oradan işler idare etmelidir. Ve oradan başlayarak da Göyçe Zengezur'a doğru hareket başlamalıdır. Önce dediğim gibi Zengezur mahalı sorular geldi ki bu nasıl olacak, o nasıl olacak, ona sordunuz mu, buna sordunuz mu? Ya bizim yurtlarımızdan kovanda, bizi soyqırıma uğradanda ermeniler ve Ruslar kime sordular? Kiməsə sordular mı? Bizim yurdular o üstündə Ermənistan dövləti qoranda kimə sordular? Bizə mi sordular? Türkiyəyə mi sordular? Heç kimə sormadılar, amma qurdular. Biz də kiməsə sormarıq. Mən bu məsələdə şəxsən Türkiyə Gürcüstan Zəngəzur Respublikasının iş baş mürmür başkanı olaraq nə Azərbaycan dövlətini, nə Türkiyə dövlətini bu məsələyə bu daxil etməsinə razı deyiləm. Bu məsələni orda indiki Ermənistanla oğulmuş Azərbaycanların bir dövlət olaraq Göyçay Zəngəzur Respublikasının həll etməsini öncəliklə istəyirəm. Sayın Cumhurbaşkanı Azərbaycan Hatay. və Türkiyə dövləti bu işə nə dərəcədə dəstək verəcək, o onların işi. Evet, onların Sayın iş. Cumhurbaşkanım, bu arada Hatay, eee, Siirt